süni uşaq qidalarının qiyməti belə demək mümkünsə o tutub yanır. Araşdırmalara görə uşaq qidalarının qiyməti digər ölkələr nisbətdə bizim ölkədə daha yüksəkdir. Paytaxt sakinləri arasında soru keçirmək qərarına gəldik. Görək onlar bu barədə nə düşünür. Ham birisi baha, yeməyi baha, böyüklərin yeməyindən də baha dolu. Təmiz tapmaq çətindir. Keyfiyyəti yoxdur. Hə, o keyfiyyətini tək-tək tapırsın. Həqiqətən də çox bahadır. Yəni ki, vallahi məndə 2 uşaqdır. Yəni heç çatdırmaq olmur. Ana südü də olmayanda heç çatdırmaq olmur. Quru südlər var ki, 100 manata kimi, yəni görmüşük piştaxtalarda. Çox bahalıdır. Təbii ki, aşağı olsa daha yaxşı olar. Çünki indiki uşaqlar, yəni əksəriyyəti malışla böyüyən uşaqlardır. Yəni mən də uşaqlarım istifadə edib. Bəli, vətəndaşlar nəinki qidaların qiymətindən, həm də keyfiyyətindən narazıdır. İqtisadçı Xalid Kərimli deyir ki, burada 2 faktor. Həm məhsulun spesifliyi və alıcıların loyallığı, həm də idxal prosesindən asılılıq rol oynayır. Xaricdə baş verən proseslər, o cümlədən də çevik qiymət bağlaşması zamanı çevik reaksiyaların aşağı olması uşaq qidalarını satanlar üçün əlverişli mühit formalaşdırır. Uşaq qidaları əsasən ölkəyə MDB məkanından, Rusiya, Belarusiya kimi ölkələrdən daxil olunub, Pilbaltika ölkələr bu köhnə MDB məkanından, eyni zamanda Türkiyədən və Avropa ölkələrindən ölkəmizə idxal olunur. Təbii ki, Avropadan gələn məhsullar bir qədər baha olur. Uşaq qida bazarında qiymət rəqabətinin formalaşması üçün rəqabət mühitinin daha da yaxşılaşması, daha çox məhsulların bazara gətirilməsinə ehtiyac var. Loyallıq və informasiya çatışmazlığı hər hansı məhsulun sadəcə reklamına, brendinə güvənərək onun qiymət fərqinə nəzər yetirməyən valideynlər bununla satıcılara yüksək qiymət təyin etməyə imkan yaradırlar. Təbii ki, həmişə Azərbaycan bazarı uşaq qidalarının idxalından asılı olacaq. Uşaq qidaları lüks məhsuldur. Bunun satıcıları və provayderləri, istehsalçıları kifayət qədər yaxşı brendinglə, yaxşı reklamla alıcıları buna bir növ dadandırıblar. Onların konfort hissini aşıyaraq alternativlərə müraciəti bir növ məhdudlaşdırıblar. Bu baxımdan apardıqları həm yüksək marketing alıcıların loyallığına gətirib çıxarıb və bundan sonra da istədikləri yüksək qiyməti təyin edə bilər. Qadalanan bu amillərlə yanaşı dünya bazarında son illər müşahidə olunan inflyasiya prosesləri, daşınma xərclərinin bahalaşması, logistik problemlər də uşaq qidalarının qiymətinin yüksək olmasının səbəblərindəndir. Zərin Tacmayız qızı Təbriz Quliyev, Heydər Həsənli, Missiya TV.